Amerika Birleşmiş Ştatlarının Xəzər Siyasət Mərkəzinin nümayəndə heyəti Ermənistanın işğalından azad edilmiş Ağdam şəhərinə səfər edib. Nümayəndə heyətinin tərkibində Amerika Birleşmiş Ştatlarının Azərbaycandakı keçmiş səfiri Robert Sekuta da var. Ağdamda erməni vandallığının nəticələrini müşahidə edən Robert Sekuta gördüklərinin üzücü olduğunu bildirib. Keçmiş səfir qeyd edib ki, bu ərazilərin bərpası, yaşayışın təmin olunması uzun zaman çəkəcək. O, Azərbaycanla Ermənistan arasında sülhün bərqərar olmasının tərəfdarı olduqlarını bildirib. Cümə məscidinə baş çəkən nümayəndə heyətinin daha sonra erməni vandallığı nəticəsində tamamilə dağıdılan Ağdam şəhərinin digər mədəni tarixi abidələri, o cümlədən Çörək Muzeyi, Dram Teatrı, Pənahəli Xanın Sarayı və Şəhidlər Xiyabanını ziyarəti nəzərdə tutulub.